Azərbaycanda bir ilk yaşanıb. Şəkidə 75 yaşlı aqsaqqalın paraşutdan tullanması demək olar ki, hər kəs tərəfindən maraqla qarşılanıb. Əməkdaşımız İlkin Piranov da hamıda həyəcan yaradan həmin Şəki sakini ilə söhbət olub. Bir başqa yenilik isə bugün həm də 10 yaşlı oğlanın həmin yerdən paraşutla tullanması olub. Əməkdaşımız da elə həmin hadisəni də lentə alıb. İzləyək. Şəki şəhər sakini 75 yaşlı Namiq Uğurəliyev yaşının bu çağında yamaç paraşütündən tullanaraq Azərbaycanda bir ilkə imza atıb. Xan yaylağından 2100 metrdən start götürən Aqsaqqal dəniz səviyyəsindən 2426 metrə yüksələrək Azərbaycanda ilk havaya paraplanla qalxan yaşlı şəxs kimi adını tarixə yazdırıb. 25 dəqiqəlik uçuş zamanı özünü bir çox gənclərdən daha gümrah hiss edən Namiq baba min cavana dəydiyini hamıya sübut edə bilib. O həmin anları belə nəql edir. Uçuş çox gözəl keçdi. 75 yaşımın ən gözəl anlarından biri oldu ki, mən Şəki şəhərini və yaxud da onun territoriyasını, Xan yaylağını tam təsəvvürümə gətirib gördüm. Adrenalin sevənlər üçün əsl fürsət olan bu idman növündə daha bir ilk yaşanıb. 75 yaşlı Namiq babanın çağırışı 10 yaşlı Rihada cəsarət verib və o da Azərbaycanda ən az yaşlı paraşütlə tullanan uşaq kimi tarixə düşüb. 10 yaşlı Rihad Muradov uçuşdan öncə həyəcanlı olsa da bunun öhdəsindən gələcəyini bildirirdi. Birinci uçuşumdur, inşallah yaxşı keçər. Həyəcanlısınmı? Bəli. Rihad uçuşa Xanlənd ekstremal idman növləri düşərgəsinin komandası tərəfindən hazırlanır. Hazırlıqlar yekunlaşır və o an yetişir. Qaç, otur. Çox dəqiqliklə uçuş həyata keçir. İnsanların əyləncəsinə əyləncə qatmaq istəyən təşkilatçı Tahir Muradov seçilən ərazinin bu ekstremal idman növü üçün əlverişli olduğunu bildirir. 75 yaşlı babanın və 10 yaşlı uşağın uçuş həyata keçirərək tarixə düşməsini də sevindirici hal kimi qiymətləndirir. Yaşının 75 olduğu bir çəkindirdi bizi. Həkim kontrolundan keçirdirdik, sığortalatdıq və uçuşu həyata keçirdik. Çox yaxşı alındı. Bizə isə Namiq babaya möhkəm can sağlığı, hələ uşaq olmasına baxmayaraq özündə cəsarət taparaq hər kəsə örnək olan Rihad balamıza uğurlar arzulamaq qalır. Xəyal Orucuoğlu, İlkin Piranov, Space Şəki.